Sosyal şəbəkələrdə Azərbaycan ordusunun Ağdama daxil olmasını əks etdirən videolar yayılıb. Kadrlarda Azərbaycana məxsus BTR-82A zirehli transportörlarının kolonu görünür. Yerli əhali Ağdama doğru irəliyən Azərbaycan ordusunu alqışlarla və böyük coşku ilə qarşılayır. Bu barədə Rusiyanın sosial şəbəkələrində də məlumatlar paylaşılıb. Qeyd edək ki, Ağdam rayonu bəyannaməyə əsasən noyabrın 20-si Azərbaycana təhvil verilməlidir. Eşk olsun, eşk olsun, eşk olsun kardeşler. Allah sizi korusun. Eşk olsun, eşk olsun, eşk olsun. Kardeşler. Qarabağ, Qarabağ, Ağdam. Allah korusun, Allah korusun kardeşler. Allah korusun. Eşk olsun kardeşler, eşk olsun, eşk olsun. Şükür bir iki güne, şükür bir iki güne kardeşler. Şükür şükür Allah'ın bir iki gününe. Allah sizi korusun. Allah sizi korusun kardeşler. Allah sizleri korusun. Allah sizleri korusun kardeşler.